Bahis Production takdim edir. Ekskluziv olaraq DJ Farhad Production takdim edir. DJ Farhad Production. Bağışla üzdüm seni, bağışlamasam beni. Tənhalıq içində tək qalıb ölərəm mən. Sən ver mənə təsəlli, tək ümidim sənədi. Tənhayalım ödüm, üzülüm bər yerdə. Bağışla üzdüm seni, bağışlamasam beni. Ekskluziv olaraq Fərhad Production təqdim edir. Sənə geri döndüm mən, peşman oldum. Hər bir kəslə düşman oldum, sənə geri döndüm mən. Sənə geri döndüm mən, peşman oldum. Düşman oldum sənə geri döndüm mən. Mən hər kəslə düşman oldum sənə geri.